vasıtasıyla tedris olduk bu yıl. Ve onu da giydirdik ki ilerisinde şagirdlerimiz 6 pegat mevzusu üzerinde pegat yaparlar. Ve bu 6 pegat mevzusundan birini en çok sevdikleri bir pegat mevzusu, yani yönünü seçerek onu orada öğrendiklerinde sizden görüşürler. Ve bugün üçüncü sınıflar, biz özümüzü nece ifade edirik pegat mevzusu üzerinde bir tedbir hazırlamışlar. Ve bu unit denerler, adet denerler, bizim inançlarımız bu hakta tergat yaparlar. Ve mevzumuzun merkezi ideyası, müxtəlif medeniyetlerde insanlar inanç değerlerini, adet denerlerini ifade etmek için ince sənətdən necə istifadə edirlər? Tergat hədlərimiz, ənənəvi ince sənət növbəli olan formaları, ənənə və dəyərlər ince sənətdə necə ifadə olunur? İnce sənətdə simvolik obrazlar, xalqın ince sənətdə onun hakkında nə deyirlər? Onu da qeyd edim ki, PYP aslında İngiliz dil mənbələri tərəfindən də təşkil olunacaq. Sadəcə olaraq biz Azərbaycan dili olaraq, Azərbaycan dili kafedrası olaraq, biz daha çox öz milli adət ənənələrimizə, inanclarımıza, dəyərlərimizə köklənmişik bu təqat mövzusunda. Ona görə buyurun, izləyin. Çox sağ olun. Her sözü az demek daha hoş olar. Bir ince saflığı varsa
Yazıcısı dramaturgi yazısı banisi Mirze Fetheli Ahunzade. Mirze Fetheli Ahunzade 1850-ci illərdə özünün məşhur altı komediyasını yazdı. Azərbaycan teatrı Ahunzadən ölməz komediyaları əsasında yaradı. Bakıda ilk səhnəyə qoyulan tamaşa Lənkəran xanımın bəzli əsəri oldu. Bununla yalnız Azərbaycanda deyil, bütün şəhərdə ilk peşəkar teatrın əsası qoyuldu. Daha bir 19-cu əsr incəsənət xadimi Ahunzadənin yaxın dostu Azərbaycan mətbuatının banisi Həsən bəy Zərdabi. Həsən bəy Zərdabi Azərbaycanda ilk ali təhsil müəllim və təbiətşünas alim olmuşdur. Həsən bəy Zərdabi bütün ömrü boyu Azərbaycan xalqının savadlanmasına çalışmışdır. O, öz məqalələrində vətənpərvərlik hislərini ifadə etmişdir. Azərbaycanda ilk milli qəzet olan Əkinci qəzetini Həsən bəy Zərdabi yaratmışdır. Qəzet Azərbaycan xalqının mədəni inkişafında böyük rol oynamışdır. Həsən bəy, sizə Mirzə Fətəlidən məktub var. Həsən bəy, Azərbaycanda elmsizlik, savadsızlık başalıb gedir. İnsanlar oxuna, yazına bilmir, öyrənməyə də həvəs göstərmirlər. Bir halda ki, cəmatımız oxuna, yazına bilmir, sən bu qəzeti kimin üçün çıxarırsa? Qızım, mənə gələn bir, dostuma çalab yazın. Zəhmət olmasa, dostuma çatdırın. Çox sağ ol. Mirzə, bəs sən Azərbaycanda teatr binası və aktyor olmayı, o komediyaları kimin üçün yazırdın? Thank you.
Oh.
Onu böyüklər üçün məcdə bağlandırırlar. Əvvəllər tamaşalar açıq havada təpənin ətəyində göstərildilər. Tamaşaçılar isə yamacda yırtılıb oturuldu. Teatr üçün yazılan əsərlərdə iki növ var. Tragediyalar və komediyalar. Zaman keçdiyi ilə teatr yunanistanın digər ölkələr diyarına başladı. Təxminən 50 yıldan əvvəl dünya teatr tarixinin bir yer toplasaq təsif etdilər ki, həm Martin Mekçi bütün planetimizdə beynəlxalq teatr günü kimi qeyd olsun. 145 il bundan əvvəl Azərbaycan mədəniyyəti tarixində əlamətlər hadisə baş vermişdir. Bakıdə ilk tamaşa səhnəyə qoyulmuşdur. Əsərin tamaşaya qoyulmasında Xuzaylənin yaxın dostlarının Həsən Bey rəhsərinin böyük olunur. Bu mürtəbətənin Xuzaylənin Məkaran xanım vəziri əsəri idi. Beləcə, yalnız Azərbaycanda deyilir, bütün şəhərdə ilk peçəkər teatrın əsası qoyulur. Aradan illər, 10 illiklər keçdi. Həmin gün Azərbaycan tarixinə Milli Teatr Günü kimi düşdü. Bakıdə ilk teatr binasını isə xeyli sonra məşhur Hacı Zeynalabdin Tağıyev tikdirmişdir. Bugün Azərbaycanda Milli Teatrın inkişafı üçün hər gün şəraiti var. Bu teatrın səhnəsində Azərbaycan və dünya dramaturqların ən yaxşı əsərləri oynanır və rəğbətlə qarşılanır. Bu gün biz səhnəmizdə qəhrəmanlıq simvolu olan Koroğlu haqqında danışmaq istəyirik. Koroğlu haqqı xalqımızın iqlimliyi, mübarizliyi, vətənpərvərliyinin simvolu üçün. Vətənini elini sevən torpağı uğrunda mərdliklə savaşan bir xalq yaşamalıdır. İndi isə biz öz dostlarımızın ifasında Koroğlu dastanının bir hissəsini göstərmək istəyirik. Salam usta, salam alın kişi. Bu taşlar nereye bir düzelt? Hay alın kişi, taşlarla bir düzeltme ona. Bugün gün
qadınlar da öz övladlarına. Beləcə adət-ənənələr nəsildən nəsilə ötürülür. Dədə, sən deyək ki, bu ilişkən bunlara keçəcək. Ay çarpan yuxarıda köçür, el işarlığını təsib edən edər. Elə sabah da o günəş olacaq, axşam oldu üzərim. Balam nə vaxt ilanlar?
uşaq tezə xəstələnib. Gəlin ona bir dənə göz muncuğu taxaq və ona bir dənə üzərini yandıraq. Güzəliksən, havasan, hər bir dərdə davasan, balama nəzər edəni, gözlərini ovasan. Arıslar, nəm olacaqlarına nənəm ağlayan uşağa müdəvzəli sözlər deyərdi. Nəm onu da deyim. Atın göyüdür üzərdi, qalın
bərəkət. Yaxşı yerimizin şəhəri.
xalqlar sülh istəyir, göyəsin sülhəmiz kimi qəbul edirlər. Həyətdə al göyəsin sülhəmiz kimi qəbul edilməsi heç də təsəlsin deyil. Bu barədə xalqımız arasında bir göyəsin əfsanəsi vardır. Əfsanədə göstərir ki, keçmiş zamanlarda, şərqdə iki göklərin uşaq bir-biri ilə düşmənçilik edirmiş. 15 illik əmləmanlıqdan sonra onlar yenidən müharibə etməli oldular. Uçmaya bir gün qalmış uşaqlardan biri anasından döyüş qopur, yetimlər xayiş edir. Ana, heçdən mən döyüş qopumu gətirərdiniz. Yaxşı olun.
biraz genişdir. Ona görə bizi özümüzü musiqi ilə ifadə etməkdə bizə yaxından kömək edən sevimli Şəfiqə müəllimə çox sağ olun bildirirəm. Bizim özümüzü rəqs ilə ifadə etməyə bizə çox yaxından kömək olan Yusuf müəllimə özünə təşəkkür edirəm. Bizim rəsmlərimizi ifadə etməyə kömək edən bizim rəsmlərimiz Yusuf müəllimə özlərinə təşəkkür edirəm.